Baş nazir Novruz Məmmədov xüsusi dövlət mühafizə xidmətinin hərbi qulluqçularının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının və hərbi qulluqçularının hərbi rütbəyə görə maaşlarının məbləğlərinin təsdiq edilməsi barədə qərar imzalayıb. Big Az xəbər verir ki, bu barədə Nazirlər Kabinetinin saytında məlumat verilib. Verilən məlumata görə Nazirlər Kabineti xüsusi dövlət mühafizə xidməti hərbi qulluqçularının aylıq vəzifə maaşlarının məbləğləri təsdiqləyib. Bu qərar 2019-cu il sentyabrın 1-dən tətbiq edilir.